heyecanlıyor beni. Niyeyse 300 dramatik fade olma buna diler ha. 300 podcast'te hiç böyle şey olmaz. Başım üstünde hiç kim dayanmamış. Dramatik fade olma. Neyin ki başının üstünde hatta kabağında bu kadar şey yoktu. Canlı yayında duş kabul edip antiperspiranttan istifade edip kokunu önleyeceği. Duş demişken. Hmm. Üçü bir yerdədir. İdman üçün keçən dəfə də Mərdan qonaq olanda demişdim. İdman üçün əladır. Bədən, saqqal, üz bir səndə niyə və saç. Buna? Bu niyə üçü birində olur kişi üçün? Yəni bütün... Sən üçün əslində ikisi birindədir. Məndə ikisi birindədir. Hə. Amma saqqalda istifadə olunur. Çünki qadınlarda çeşitləmə çoxdur deyə onların hamısını qarışdıra bilmirlər. Kişi çox bəsit... İdman dəyişmişsən? İdman ha, crossfit'deyim. İndi son iki həftəmi crossfit'deyim. Özdə şeylə, kettlebell var ha, onunla böyle şak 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 edirsən. Amma ən xoşuma gəlməyən şey idman zamanında, daha doğrusu idmandan sonra və idman zamanında qoxulu olmaqlarıdır. Yəni bir mənalı surətdə, orada zalda var artıq. Elə adamlar var ki, onlar eləmirlər, istifadə eləmirlər də. Əslində bu doğru deyil. Amma məsələn orada gələn zal yoldaşlarım var ki, elə o Old Spice Rockstar. Elə dün girirsən şeyə də, yəni məşqə. Çünki tərlədiyin zaman səndən qoxu, tərləmə sən necədir? Tərləmə insanın təbii halıdır. İnsan tərləməlidir. Amma onun gələn qoxusu artıq şeydir, biraz spesifikdir deyə o spesifik qoxunun qarşısını almaq lazımdır ki, qoxu yeri gəlmişkən çox pis olması qidalanma ilə bağlıdır. Nə yeyirsənsə o da qoxursan da. Hindistanlılar onu indi rasizm. Nə danışırsan ya rasizmdir, ya seksizmdir. Amma o qoxunu önləmək üçün bax belə Old Spice-də var. Bəyərəm. Mən daha çox stiklər xoşlayıram. Stiklin birincisi özünlə gəzdirmə məsələsi var. O böyük olanda onu sən çantaya qoymasan da travel-də amma travel pack-ları var bunların. Bu travel pack var. Bu travel üçün deyil. O travel üçün deyil. Yox, bu evdə daimi deyil. Amma məsələn bunu atdın çantava getdin. Bir də şeydə liftdə səndən qabaq kimsə minibsə, sən onun qoxusundan tuta bilərsən də. Gedib də. Tom Jerry də var. Qoxusunu izləyə gedərsən də. Bəs Rockstar indi kim daha çox əyləndirir sloganı və yaxud da belə deyə də sosial mediasında tez-tez görürük də Oka da oradadır. Hər dəfə Oka deyəndə rəvan yadıma düşür. Oka maşın. Axırıncı dəfə Navaq əylənmişsən. Mən həmişə əyləndirəm. Mən həmişə əyləndirəm. O heç də o əyləncə sən nə edirsən? Qəbul etdiyin şeylər. Necə eləyirsə? Keçən dəfə Okan Bayülgənlə bağlı kokain məsələləri çoxdur da. 30 ildir deyirlər ki, Okan Bayülgən. Okan keçən dəfə bununla bağlı danışır ki, deyir, mənim beynim həmişə o səviyyədə olub ki, Türklər heç vaxt anlamayıblar ki, beyin bu səviyyədə olar. Və onlar həmişə deyiblər ki, burada mütləq başqa bir müdaxilə lazım. Əylənməksə nə edirsən? Şeylər, psixologiyada belə bir yaddaş və xatırlamaqla bağlı belə bir anlayış var. Deyir ki, biz ən dibləri və ən üstləri xatırlayırıq. Ən diblər necə bizim üçün travmatik şeylərdirsə, həyatımızdakı böyle ayda dediyimiz məsələlər, yüksəklər də çox xoşbəxt olduğumuz, istər hormonal, istər duyğusal olaraq xoşbəxt olduğumuz anlardır. Biraz məsələn onu nəzərdə tuturam. Filan gün çox əylənmişdik məsələsi. Çox məsələn, indi ona futbol üzrə Avropa çempionatı başlayıb. Mənim üçün, futbol mənim üçün əyləncə, əsas əyləncələrimdən biridir. Mən futbola kollektiv baxmağa xoşlamıram. Çünki səs-küy çoxdur. İndi kimin də hansı qoxu ilə gələcəyi məsələsi vardır. Yəni, ona görə mən ya orada hamı Old Spice-lı olsun, gəlsin, otursun, oturaq bir yerdə futbola baxaq. İkincisi, bəzən də kişilərin bu cür futbol maçını izləyəndə bir-birinə uşaq kimi acıq verməklərinə çox belə pis oluram da, gərdim, vurduq heç, belə şey, qardaş, otur futboluma bax, oyundan ləzzət al, yəni azarkeş deyilirsənsə azarkeş, qol qışqırsan, qol qışqır, başı tutsan, başı tut, fərq eləməz də, amma bunu da heç olmasa belə uşaq kimi, bir-birini belə də iynəliyən kimi baxma, mənim üçün futbol əyləncədir, mən 1988-ci ildən bu yana
istisnasız olaraq futbol üzrə Avropa çempionatlarının hamısını izləmişəm və bütün maçları izləyirəm. Bugün niyə Firdə Şotlandiya dedin? İrəli Şotlandiya ən az şansı olan komandadır. Onu da kimsə deməlidir ona. Özlərindən başqa heç olsa deyir. Və üstə gəl, 1918-ci ildə Bakıya gələn İngiliz ordusunun tərkibində Şotlandlar da vardı. Hindlilərdən savayı Şotlandlar da vardı. Belə yubkada falan da gəlmişdilər Azərbaycana. Şotland heyəti var idi orada. Şotlandiya mənə qəribə bir komanda təəssüratı bağışlayır. Nə axıra qədər yaxşı futbol oynayırlar, nə də amma mübarizdilər sona qədər. Hətta 1998-ci ilin dünya çempionatında, Fransada keçirilən dünya çempionatında Braziliyanın oyunu ilk oyunu Şotlandlarla idi. Və birinci qolu Braziliya vurana qədər hamı deyir, Allah Şotlandlar deyəsən xala apardı. Deyəsən apardı, çünki direniş göndərən komandadır. Onlarda Dundee United, Glasgow Rangers, Celtic komandaları var idi. Glasgow'da Türk oynuyordu. Tugay Kerimoğlu, Tugay Kerim Sarışın. Əvvəl Blackburn Rovers oynayırdı, sonra Şotlandiyaya getdi. Celtic-də Henrik Larsson oynayırdı, İsveçli, sonra getdi Barcelona'ya, belə yaşıl şeydir. Dundee United adı mənə belə qəribə gəlir. Ona görə mən efirdə dedim ki, bəlkə də Qafqazda ilk radio aparıcıyam ki, İrəli Şotlandiya dedim, canlı birdən, amma niyə də? Amma sözün açığı düz deyə, almanlara qarşı o qədər şansları böyük deyil. Mənim üçün futbol əyləncədir. Məsələn, futbol üzrə Avropa Çempionatının finalına gedəcəm. İnşallah oğlumla bərabər. Bundan sonraki hədəfim Dünya Çempionatının finalında olmaqdır. Çempionlar Liqasının finalında olmuşam. Real Madrid-Liverpool oyunun finalıydı. Kiyev'de keçirilirdi. Ləzzətli bir şey. Mənim üçün eləncə belə şeylərdir. Yəni, bir də gördüyün şey oynayaram. Sən mənə dənə PlayStation, Xbox oynayaram. Assassin's Creed. Miraja hələ keçməmişəm, təzə Miraja. Çünki Valqalanı bitirmək istəyirəm. Sonra mənim üçün eləncə nədir? Mənim üçün eləncə qəribə təcrübələr yaşamaqdır. Məsələn, Hindistana gedib, buna da baxım, görüm, bu nədir? Keçən dəfə sən deyirdin ki, bunun tərkibində bir şey yoxdur, sağlamlıq. Metal. Zərər verici. Əvvəllər metalla olurdu. İndi bunun tərkibi burada yazılır və burada görürsən ki, zərər verici metallar yoxdur. Çünki əvvəllər belə dedi, kimya sənayesi o şeydə deyildi. İndi isə zərər verici maddələri çıxartmaqla yenə eyni effekti ala bilirlər. Çünki bu daha yaşıl dünya, daha insanın həyatına təsir edə biləcək şeylər var. Buna görə zərərli metallardan uzaqdır. Sonra mənim üçün əyləncə nədir? Mənim üçün əyləncə kitab oxumaqdır, dinləmək. Və idman. İdman bu təkcə hobi deyil, bu həyat tərzimdir. Həm də bütünlüklə telefondan tam uzaq duraraq, ki telefon bizim ən böyük əyləncə yerlərimizdən biridir, bütünlüklə fokuslandı. Ona görə crossfitə qayıtdım. Cimdə temp yoxdur. Bir müddət sonra sıxılırsan. Hərəkətlər ardıcılığı demək olar ki, eynidir. İndi isə bir dənə kettlebell götürürəm. Həm kürəyə işləyirəm, həm belə işləyirəm, həm ayağa işləyirəm, həm çiyinə işləyirəm, həm qollara işləyirəm, həm boyuna işləyirsən. 45 dəqiqə 20-25 kiloqramlıq kettlebell super şeydə alırsan, yəni nəticəni də alırsan. Plus tempi də qaldırırsan deyə artıq ləzzət eləyir. Qulağında da bir qulaqlıqla, o bir dənə təzə mahnı düşüb dilimə, rus dilindədir. Vastanu kak Godzilla, Godzilla kimi yerimdən qalxacam. Bilməm kimi mahnısıdır. TikTokda eşitmişəm. İndi dilimə düşüb, şeydə də var, playlistimdə də var. İndi bax o mahnını dinləyirsiniz. Klub dil mənim üçün şey deyil. Bəlkə indi Doha'ya gedirəm. Qalacağım oteldə gecə futboldan sonra nəsə olarsa dadına baxmaq istəyərəm. Nəyə görə? Çünki biz Mərdanla da mövzu eləyəndə bizdə klublar musiqi formatına görə bölünmürlər. Buradan çıxıb gəyirəm Mərdan dinləməyə. Gəlmək istəmirsən? Yox, futbol oxuma gəyirəm. İrəli Şotlandiya, bir dənə ora göy ağ belə şey çəkəcəm. William Wallace. Deməli, Elon Musk'ın Twitter'da yazdığı bir film gördüm. Upgrade. Yerolink'e ilham mənbəyi olub. Open AI zat bunlar olmadan əvvəl. Çəkilmiş. Bir an açdım, baxdım filmə. Necə olur bu vizyon? Adamdır. Başqa bir şuur əlavə edirlər. OpenAI ilə hal-hazırda danışdığımız kimi onunla danışırsan, onun o sənə
daha çox informasiya verir, daha diqqətlidir və Eurolink kimi bədənə montaj oluna bilir. Isaac Asimov necə görübsə mindsetində 70-80-ci illərdə, məsələn Asimov şeydə yaşasaydı, Sovetlər İttifaqında yaşasaydı, belə düzdür, elmi fantastika var idi Sovet İttifaqında. Yəni biz nə görürük onu yazırıq? Daha çox kolxoz, saxozdan danışırıq. Nəyə görürük o yazırıq? Məsəl üçün yazıcı anar 5 mərtəbəli evin 6-cı mərtəbəsi yazanda əslində biz balkon artırırıq deyə onu. O, məncə... Amma müəllim də fantastika yeridir. Doğru da zarafat eləmirəm amma bunu. Doğru, bizim beynimizə olan bir şeyi artırma var axı. Və ümumiyyətlə o dövrdə lap çox olub. Hə. Böyük ehtimalla fikir oradan gəlib. Yəni... elmi fantastika. Talə Yüzbəyev bu arada elmi fantastik filmi hazırlayır. Elmi fantastika Sovet dövründə olub. Azərbaycanda o qədər də belə güclü olmuyor, amma Sovet dövründə vardı. Hətta bundan bağlı seriya vardı. Naucna fantastika. O belə bir qalan etibən də evdə də var. Kosmoslar arası əlaqə. Nəzərə alsaq ki, Sovet İttifaqı həm də kosmosu fəth edən, birinci fəth edən, orada lider olan ölkəsinin bütün resurslarını ona xərcləyib, axırda dağılan bir dövlətdir. Orada elmi fantastika var idi. Azərbaycanda bu, bizdə elmi fantastika yoxdur. Bəlkə elə onun içində idi. Hə? Biz elmi fantastikanın içində idi. Biz sürrealizmin içərisindəyik. Biz elm yoxdur, fantastika var. Biz sürrealizmin içərisindəyik. Məsələn, bizdə çox qəribə bir sürrealist şeylər baş verir. Və ya Bülbül prospektində, bugün efirdə dedim, Bülbül prospektində səkin genişləndilər. Bu sahil metrosunun, metronun sahil sahəsinin qabağı. Ora velosiped yolu çəkiblər. Bundan qabaq. 2 ay qabaq. İndi səkin genişləndilər, velosiped yolu yoxdur. Sual. Qoş, bunu planlayanda, yəni velosiped zolağını çəkəndə bir nəfər iclasda demədi ki, qardaş, biz odur səkinə yeni nə edəcəyik? Ya, yəni velosiped zolağı olsunmu deyə çəkdik bunu? O, bunu çək sol tərəfdəkinə, ki onda gəlib elə çıxır ki, soldakını da genişləndirmək lazımdır. Yaxşı, onu çək sola, çünki zaten növbəti kəsişmədə velosiped zolağı soldadır. Mən sağla gedirəm, sonra təzən yolunun ortasından sola keçəcəm. Və ya binalara başlayıblar rəngləməyə. Ah, bax, niyə qardaş, bura Santorini, bu nə deyil, şeyin adı nə deyil? Santorini. Santorinidir qardaş bura. Bir də göy məscid var, o da üstə düşmürdü. Yox, Afiyyətdin Cəlilovdan Santorini yaradırsan qardaş, yəni niyə ağırdırsın? Bu binanın ümumiyyənə daş, təbii daşdan olan binaları, Sovet dövründə tikilmiş binaları, ağ, bozumtul, niyə rəngləyirsiniz də, yəni? Bu məqsəd nədir? O rəngi ilə, tarixi ilə gözəldir də. Otaksidirlər də şəhəri. Yox, məqsədi tuta bilmirəm. Yəni bir nəfər gəldisə ki, baxın, siz savadsızsınız. Ay, bir savad. Bu ağ rəng bunun üçündür. Mən dedim ki, müəllim, üzr istəyirəm. Ona görə deyirəm, biz sürrealizmdə yaşayırıq. Yəni, mən puluma, ödədiyim verginin puluna maaş alan adam... Ödədiyim vergin hesabına büdcədən pul alan adam mənim şəhərimi rəngləyir və mənə hesabat vermir. Redaksiya fikirləri ilə Turalın fikirləri üstə düşməyə bilər. Özünü sığortaya alıb. Mən orada yox idim, hə? Mən dedim də, mən redaksiyayam, onunla fikirlərim üstə düşmür, hə? Müəllifin fikirlərinə cavabdehli daşımır. Redaksiya müəllifin fikrinə cavabdehli daşımır. Hansı redaksiyada lan? Yəni, düz demirəm, yəni, binaya niyə rəngləyirsən, qardaş? Rəngləyirsən, rəngləyə. Niyə rəngləyə biri? Məqsəd nədir? Biz nə, daha ağ göstəririk, yoxsa ağ günə çıxırıq? Bunun cavabını heç kim verə bilmir. Bunun cavabını verən o ağlama qərarını verən adamdır. Nəyinirik? Gəlirlərimizi ağardırıq, vergilərimizi ağardırıq. Nədir? Bir ağ olanda da qədrin bilir. Yaxı, bir də ax şəhərə get. Birinci riyadlar ki var, nə günə çalıblar. Ax şəhər kimi prestijli bir yer. Olub, nə bilim, harasa. 1001 xırdavat dükanları, müslim şoplar, şəhərin, olsun, müslim dizayn, şop. Şəhərin dizayn kodu yoxdur. Dizayn kodu yoxdur, hər şey belə böyük. Şəhərin dizayn kodu yoxdur. Yəni, misal üçün, əylənməkdən söhbət, bizim şəhərdə harada əylənə bilərsən, necə əylənə bilərsən ki? Yəni, ayın 30-u mən konsertdəyəm, Green Cone konsertindəyəm, əyləncədir mi? Hə, musiqi əyləncəsidir, okey. Sonra bəzi avtomobil eventləri olar Azərbaycanda. Hərdən gedirəm, çox vaxt getmirəm. Çünki gün başıma döyə-döyə durmusan günün altında.
Qor, bütün tüstü filan. Sən elə şeylər var ki, onu təşkil edəndə bəzi məqamları nəzərə almaq lazımdır da. Ki, havanı nəzərə almalısan, sağlamlığı nəzərə almalısan, ekologiyanı nəzərə almalısan. COP29 keçidən ölkədə 5-5 motorun orada göstərməyə mənası yoxdur da. Yəni, neynirik? Plansızlıq. Hə? Plansızlıq. Plansızlıq, hə. Nədir? Yəni, COP29 ilə bağlı bir dənə şey deyim. Biz ekologiya ilə bağlıdır da, düzdür. Dünyanın ən belə bazburutlu adamları gələcəklər ki, biz dünyanın ekologiyası belədir, yaşılır. Bunlar nə ilə gələcəklər? Təyyarə ilə. Bu 100 min adam təyyarə ilə gələcək də. Vurduq da, qardaş, bu ziyanı da, ekologiya. Ondan sonra ayaqla gələkdir də. Bir Məkkəyə deyir, ayaqla getmək savabdır. Siz də kopa ayaqla gələkdir. Yəni, nə bilmirəm, yəni qatarla gələrdiniz, daha az ekoloji olsun. Greta Thunberg kimi gəmi ilə gələrdiniz. Bir dəfə şeyə, BMT-yə gecikib, niyə şey, gəmi ilə gələrdi okeanda. Amma o da ziyan idi bu arada. Orada da okeana zərər dəyirdi. Biraz mən, yəni Bakıda əylənmək ya klublardır, musiqi məkanlarıdır. Okay, ya da ki, yaxşı kabinet, qaymaqlı toyuq. Olsa bilərsən daha, yəni. Belədir də. Qəlyan. Qəlyan, ha, qəlyan nərd. Maraqlı sərgi ola bilər, hə, Bakıda yaxşı sərgilər var. Bizim böyük bir əksəriyyətin oynadığı axşam nərd, çay. Bu əyləncə saya bilərik mi? Yoxsa bu sadəcə dopaminin sərxoşluğudur? Əyləncə zaten dopamindir. Yəni, ne onda rilslərə baxmaq da bir əyləncədir, belə-belə. Bu... Amma orada bir də məqam var da, sən orada götürə biləcəyin bir azart bir şey yoxdur. Məsəl üçün, indi dominoda o qədər şab bunu zərblə onu vurmağa çıxsaq, orada bir yarış ruhu var. İnsan da həmişə yarışdadır. Uh-huh. Bir oyun var, həmişə xoşladığım bir ifadə var, game fiction. Tutaq ki, bir oyundadır da. Orada bir şey var və ya nə bilim, stol üstü tenis. Məsələn, Qurban Qurbanov çox yaxşı stol üstü tenis oynayır, basketbol oynayır. Bunlar əyləncə. Məsələn, bizdə oyun meydançaları çox azdır. Basketbol oynaya biləcəyim meydançı azdır. Məsələn, basketbol xoşlayıram. Oynamağı da, baxmağı da. Qadın basketboluna da baxıram. Bu Amerika Birləşmiş Ştatlarına, NBA-yə də baxıram. Bu arada mənim sevdiyim komanda ilə izləməyi, sevdiyim komanda ilə Guardiola'nın azarkeşliyi ilə komandası Boston Massachusetts. MIT-nin. Çox yaxşı komanda. Çox yaxşı. Şeylər zallarda əladır. Komanda yaşıl, yəni bağış var, papaqlı logolarında falan. O vaxtdan mən NBA-yi izləyirəm 97-ci ildən. Artıq post-sovet ölkələrində televiziyaya çıxandan etibarən. Düzdür, o vaxt Chicago Bulls çox güclüydü. Mən daha çox Türk kanalları, NTV zamanı, göstərirdi. CNBC-dən. İndi ictimai televiziya göstərir bu arada NBA-yi. Düzdür, səhərə yaxındır. Biraz canlı izləmək olmur, amma maç şeylərini, flashbacklərini falan izləyirəm. Chicago Bulls Jordan'a görə idi. Hə, sözüm onda yox. Bizdə basketbol meydançası bir dənə mərkəzi parkda var, bu Yasamalda. O da gün başı deyəsən. Orada da uşaqlar zatlar belə oynayırlar. Gəlib rahat basketbol oynaya bilmirsən. Hı. Ya zala girməlisən, zalda oynamalısan. Amma həm kardiyo olaraq, həm belə çox şeydir. Oğlum da basketbola gedib. Məsələn, biz Bodrum'da olanda orada kompleksin həyətində var idi. Biz üçlü basketbol oynayırıq. Bir də görsən. Amma yeri gəlmişən Azərbaycan üçlü basketbol üzrə Avropa çempionatının finalına vəsqə qazanıb. Doğru. Deməli, bu şeyi nə qədər tutmuşlar? 38-6 tutmuşlar. Ermənistan kimdirsə o gələndə körlər. Nəsə o gələndə körlər. Ha, Ermənistan 36-4 tutmuşdu neçə. Yəni Ermənistan topu o vaxt atıb ki, bizimkilər gedirlər. Bir də əsəyə çəkə gəlir. At. Sonra qayıdıblar. Qadın komandamız olimpiyada vəsqə qazanıb Farada. O da üçlü basketbolda. Üç-üçə. Yəni, məsələn, nə ola bilər başqa? Rəqs. Rəqsə gedə bilərsən. Yox, rəqs eləmirəm. Mən əyləndiyimi xatırlamıram. Yox, mən də rəqs xoşlamıram. Nə izləməyə, nə bir şey. Yəni, mənə biraz şey gəlir. Break dance-a baxa bilərəm adamın plastikası üçün falan. Bir də şeyə, Las Vegas'da olanda Cirque du Soleil var idi. Adamlar bir gündə, demək, o da böyük sirkdir ki, bir gündə 6 müxtəlif tamaşa, 6 müxtəlif zalda. 11 dənə konsertləri var. The One, Michael Jackson əsr olunub.
Uyda gimnastik, akrobatika, gimnastika və rəqsi birləşdiriblər. Michael Jackson'ın bütün belə repertuarına fantastik bir şeydir. Onu hə izləyirsən, ləzzət eləyir. Çünki sən orada Cirque du Soleil-də dünyanın ən yaxşı cirklarından biridir. Niyə görə orada heyvan istifadə olunur? Ancaq insandır və onun maksimal həddidir. Şovdur, yağış da yağa bilər, şey də çıxa bilər filan. Cirque du Soleil Azərbaycana gəlsə, onların yeri gəlmiş, onların bir şeyi... Alt timi gəlmişdi. Azərbaycan, mən orada olmuşam. Səməd Vurğun adına Rus Dram Teatrında olmuşdular. Şey, yağış tamaşasıydı. Göydən yağış. Göydən, o çox belə romantik və kino bu havası idi. Oğlan qız qalxırdı göyə yağışlarında. Tam alt komandası gəlmişdi, amma Cirque du Soleil Avropada da konsertlər verir. Amma biz onu başqa cür satdılar da. Onların əsas komandasının görüntüləri və s. Deyirsən ki, 6 nəfər gəlib. Amma onlar üçün yeganə ola biləcək, məsələn, Buz İdman Sarayıdır bəncə də. Ya da Əli İdman Oyunları Sarayında ola biləcək məkan olaraq yer odur. Başqa bir yer mən təsəvvür eləmirəm ki, Cirque du Soleil gəlsin. Amma Amsterdamda konsertlər var, Los Angeles-da konsertlər, Dubai-a filana gəlirlər. Çünki arenanın özü onlara imkan verir. Mənim üçün əylənmək, tamaşaya getmək əyləncədir mənim üçün. Yəni, Bakıda başqa nə əyləncə ola bilər? Ya da bir yerdə oturub kofe içib. Bir sən keçən dəfə nə gördüm? Qurban Qurbanov dedin. Qurban Qurbanovun yanına bir uşaq yaxınlaşır, qıraqdan çəkiblər, evindən çıxıb, QQ nömrə, çox qəşəng. Və uşaq yaxınlaşır. Tamamı gizli kameradır, çünki bu pis məqsədlə istifadə edirlər görüntülə. Yəni mən o maşını test drive-ində çəkmişəm, özü də QQ nömrə ilə. Sadəcə üstünü bağlamışam. Maşın yadımda deyil, nə idi? Hongqi. HS5. Ha, yadımda deyil. Bir uşaq yaxınlaşır, uşaq. Nə informasiyanı? Ha, sən belə qəribə informasiyalar saxlayırsan. Mərdanla buraxılışdır. Niyə o qədər xaricat bilirsən? Nə ehtiyac var? Nə ehtiyac var? Kimə nə izbu deyirsən? USA yaddaş böyükdür. Aha, qurban çıxır. Çıxır evindən, bir uşaq yaxınlaşır, imza istəyir. Uşağın başını sığalır, minin başını. Postun bütün şərhləri belədir. Niyə elə bu hal evdə qalırsan? Niyə həyət evində qalırsan? Pulu xalqa dağıt. Ay kişi, bu adam peşəkar insandır. Bu idman peşəkarıdır. Belə bir şey var. Gəlin bir misal çəkin, bir biznes modeldən danışım. Telegramın hal-hazırda coinə çevriləcək bir botu var. Bundan əvvəl notuydu, indi də hamsterdir. Notun indi qiyməti 70 dollar. 70 dollar. Bunlar niyə hamsterdən sizə pulsuz verirlər? 70 dollar deyirəm. Məndə olan notların sayı 70 dollardır. 3755 not var. Nəsə 0-lardan 0-ın neçədir? Amma Tonkoin 8 dollardır. Bugün 8 olur. Niyə bunu eləyir? Telegram dəli deyil ki, insanlara pul paylaşsın. Marketinqə bəlli bir pul xərcləyəcək. 10 milyon dollar. Onu xərcləmir. Verir belə coinlərli insanlara və nəticə itibarilə viral reklama çevirir. Mən sənə deyirəm, sən mənə deyirsən, biz burada danışırıq və s. Niyə? Çünki marketing büdcəsini götürdü, qoydu bura. Azərbaycanda biz turist çəkmək üçün, özümüzü tanıtmaq üçün, istər siyasi arenada, istər iqtisadiyyat, istər yemək, o bu, bir forma da marketingə pul xərcləməliyik. Dövlətlərin marketing büdcəsi olur. Qarabağ klubunun bir dəvə şotqaya vurub baxmaq lazımdır ki, Azərbaycan marketinginə neçə milyonlarla dollar faydası dəyib, xeyri dəyib. Sanki unuduruq, Türkiyə ilə futbolda belə bəhsə-bəhsə girəndə bir ay əvvəl bütün o postlarda, şərhlərdə biz belə sinəsi qabaq çıxdığımızı Qarabağa görə. Və hər işin bəlli bir büdcəsi var da. Yəni, futbolun da qiyməti odur. Mən xatırladım ki, Qurban Qurbanov Azərbaycan yığma komandasının üzvü olanda o vaxtı o yığma komandaya peraşki yiyib oyuna çıxan komanda deyirdilər. Və həqiqətən də onlar oyuna girəndə, daha doğrusu gedəndə Tofiq Bəhramovun Resko stadionunda, onun qabağında peraşki qutab satan, oradan yiyirdilər o uşaqlar. Məsələn, Vadim Vasilyev bir insult keçirdi. Gördüm ha. Hə. Ümumiyyən Azərbaycan yığma komandasının üzvü, Neftçinin oyunçusu keçmiş, Bakı Fəhləsində oynayırdı o. Yox, Buzovuna Xəzri'də oynayırdı. Niyə görə o cür evdə və o cür vəziyyətdə yaşamalıdır? Çünki biz futbola gedəndə biletsiz gedirik. Forma alırıq, yox. Biz deyirik ki, futbol bizə pulsuz olsun.
Biz oyuna getmir. Biz deyirik ki komandaya. Forma almırıq. Forma almırıq. Yaxşı nöqtədən. Biz forma almırıq. Futbolun əsas gəlir. Mən çox üzücüm. Elə Qarabağ, sadəcə Qarabağ, formadan satdığı formadan aldığı gəliri açıqlasa, çox aşağı bir məbləğ olacaq. Klublar isə təkcə bir oyuncusunun formasını satışı ilə Ronaldo Real Madrid'e gələndə təkcə forma satışı ilə pulu çıxartmışdılar. Beckham Real'a gələndə forma satışı ilə pulu çıxartmışdılar. Artıq çıxardılmışdı o pul. Yəni əslində Azersun Holding'in full dəstəyi ilə bir çox şey eləyir. Azarkeşin forma alışı bir də görsən ki, bir də görsən ki, prezidentin ehtiyat fondu var da. Ehtiyat fondundan Qarabağın Avroliqanın 8-1 finansına hazırlaşması üçün əlavə büdcə ayrılır. Həmin azarkeşlər, hansı ki Qarabağ Avroliqada Bayer Leverkusen oynadı, biz stadionu doldurduq falan. Qarabağ Turanla oynayanda doldurun da stadionu. Niyə doldurmursunuz? Yəni çox maraqlıdır. Mənim Neftçi ilə ayrı haqq hesabım var. Yəni mən Neftçi mənim üçün bir azarkeş olduğum, amma artıq özünü bu arada Old Spice də onların dəstəkçisidir. Hə, Neftçinin? Neftçinin. Amma forma almışam. Neftçinin forması var məndə. Mən getmişəm özdə stadiona, orada fan shop var. Oradan almışam o formanı. Amma Neftçinə belə bir küskünlüyüm var da. Yəni mən onları bir çox fanatın küskünlüyü var. Bəli. Amma böyük ölçüdə biz futbola davamlı olaraq pulsuz getdiyimizə görə, haqqını vermədiyimizə görə, sonra deyir ki, xeyr olaya o yaxşı ev, yaxşı evdə yaşamalıdır. Azərbaycanda ən yaxşı evlərdən birində qurban o yaşamalıdır. Bəli, kim yaşamalıdır ki? Ondan yaxşı rayonları tapacağıq. Ya da daha doğrusu ondan yaxşı ideal tapa bilərik idman. Bu rol aləmi. Model olaraq. Rol modeldir da. Rol modeldir. O komandada, Qarabağ komandasında, o komandanın üzvlər, bahalı futbolçular deyirlər. O komandanın o cür olmasının birinci səbəbi məşqçidir. Ailə yarada bilib. Məşqçi axırda neynir? Yəni, yekunda orada Veşviçə futbol oynamağa öyrətmir ki. Sadəcə lazım olan, adamlara lazım olan yerdə oynadır. Qalan şeylərə oyunçuların ustalığı həll eləyir. Bir də komanda olması. Buna görə çox maraqlı bir serial Apple TV-də gedən Ted Lasso. Daha doğrusu bitib gedən yox. Amerikan futbolu məşqçisinin İngiltərəyə gəlib bu bizim baxdığımız futbol komandasının soccerin baş məşqçi soccer komandasının baş məşqçisi olması futbol bilir? Yox. O sadəcə komanda yaradır. Məsələ bundan ibarət. Lider yəni, ola bilir. Bəli. Qurban Qurbanovun ən böyük bir şeyi o idi ki, o komanda qura bilirdi. İndi gəl Neftçiyə şey eləyə. Çünki Neftçidən bunu mütləq qeyd edəcəm. Neftçi futbol klubunun baş məşqçisi Qurban Qurbanov idi. Avstriyanın Rit klubu ilə qarşılaşırdıq. Bakıda 2-0 udsaydıq mərhələni keçirdi və 2-0 da udmuşduq. İkinci qolda vurmuşdu Branimir Subašić. Şeydən, adı nədir? Niyə yatında? Küncdən zərbə ilə. Biz 2-1 uduzduq. Yəni onlar bir dənə vurdular, uduzduq da. Qurban Qurbanov üçün Neftçidən yola saldılar. O çıxdı Neftçidən. O vaxtı Qarabağın baş məşqçisi Rasim Karaydı. Təzə-təzə gəlmişdi Beşiktaşdan. Bir adama qarşı bunu eləməzdilər. Yəni Qurbana qarşı məncə yəsən bilirəm ki, Neftçi bilsə nəyin karmasını yaşayır. Qurban Qurbanova etdiyi haqsızlığın karmasını. Nə vaxt üzrsə ki, rəsmə, qardaş. Ondan sonra Neftçi qalxmağa gedəcək. Amma bir də görsən ki, futboldan keçsək, sonuncu dəfə harada rəqs eləmişəm. Şeydə olandı, Əbu Dabidə olandı. Toyunda. Özü də Mərdan oxuyurdu. Xəzər Abu Dabidə. Yeni ildə. Orada olanda, orada bir DJ gəlmişdi. Orada daha çox old school musiqiləriydi, retro musiqiləriydi. Hə, onda rəqs eləmişdi. Ailəvi idi. Yəni, Bakıda mən 2 dəfə kluba getmişəm. İkisində də mənə video çəkmək istəyiblər. İkisində demişim ki, çəkməyin. Yəni, bilmirəm, mədəniyyətsizliyi var. Yəni, mən klubda gördüm. Ona görə getmirəm. Hamının əlindəki kameranı tuta bilməzsən. Qardaşlar, mənə niyə çəkirsən, qardaşım? Yəni, mənə nə işim var? Hədə, niyə çəkirsən? Yəni, dayanmadan əylənmək istəyirsən, ged əylən də. Yəni, bu əlində də kamera... Mənə rəqs eləyəndə kamera sənə necə yadıva düşüb,
Yəni çəkib kimə göndərəcəm? Evində gör. Axşamlar oturub baxacaqsa mənim oynamağım. Mən başa düşmürəm onu. Mənası nədir? Bir də rəqs zamanı qoxu. İki şey mənə qıcıqlandırdı Bakıda klublarda. Birincisi akustika yoxdur. Səs akustikası bizə müsəs başa düşür. İki içəridə qoxu var. Səs kirliliyi. Səs kirliliyi, qoxu kirliliyi və siqaretdir, bir də ki, tər. İndi dəniz kənarında şeylər başlayıb, çimərlik mövsümü başlayıb və çimərlik şeyləri. Bir də musiqi festivalları. Hə, musiqi festivalları, rəqs. Okan konsert olacaq bu arada, yaxın günlərdə. Böyük həcmli konsert. Çimərlikdə yoxsa? Qapalı idi. Yox, mən bildiyim Jolly Joker'da olacaq. Ya sən elə deyirsən ki, mən tanıyıram orada. Elektroholun yeni ismi. Elektrohol artıq ləğv olundu. Niyə? Ləğv olundu, Türklərə satıldı. Klub necə ləğv olunur? Elektrohol var idi. Hə, bildim də. Oranın elə bir ki, adı, adını dəyişdilər də, namingi dəyişdi. Jolly Joker oldu. Niyə? Artıq daha fərqli formatda konsertlər olacaq. Okey, stik vizə alın, gedin konsert. Yəni, hər, misal necə olar, konsertə gedəndə hər adam bilən stik verir. Ya da gedin, inisən, ay, getdin. O qədə inanmırsan. O qədə inanmırsan. Mən edin, içəri bıraxdın. Çıxırsan, bununla bilir. Ya da ki, çıxır şey, müğənni konsertə, deyir ki, hamı əllərini qaldırsın, hamı qaldır. Bir dəfə gəl, mən salam, indi gedəm, indi oxuya bilərim. Biz sən keçə dəfə nəyə fikirləşirdim? Texnologiyanın bəzən bizim rahatlığımızdan daha əhəmiyyətli olmağı bizə. Yəni, çox paylaşılan son zamanlarda bir tweet var idi ki, əgər AI gəlib mənim əziyyət çəkdiyim şeyləri eləməyəcəksə, mənim gördüyüm işi görəcəksə, nə ehtiyac var ki o artıma? Biz əslində bizim olmayan ya da həyat tərzimizə tam adaptasiya eləmədiyimiz çox qəribə bir texnologiya dövründə idi. Məsələn, çox sadə evi olan Yaponlar ya da Skandinav ölkələrindəki evlər üçün hazırlanmış robot pilisoslar var. Amma artıq evi o format edirsən ki, o yazıq içəridə daha rahat gəzə bilsin. Nə düşünürsən? Texnologiya, məsəl üçün, artıq bəlli bir dozdan sonra daha da çətinləşdirirmi həyatı? Rahatlaşdırdı, rahatlaşdırdı, indi dayandı. Çətinləşdirmir... Sadəcə olaraq sanki bir hərəkətsiz varlığa çevirir. Məsəl üçün, indi təzə bir şey çıxıb, robotların masaj etməsi. Gedirsən ora, belə masadır, masanın başında da robotlardır, belə yumruq kimidir. Uzanırsan ora, başlayırsan, verilmiş bəlli bir alqoritmin üzərində şey eləmək. Amma bu, o döyür axı. Məsələn, mən Çində ənənəvi Çin masajında olmuşam. Gəldi ora 55 yaşında bir xanım. O dirsəyinə filan öyledir. Yəni, başqa bir təcrübədir də. Bu, maşında da masajor var. Amma bu, real masajı əvəz etməyən, bəlli bir yerləri sadəcə belə toxunan, alqoritmik bir şeydir və məsələn, orada maraqlı bir şey vardı. Qadın belə elədi, əllərini qızdırdı daha sonra. Yəni, okey, orada sən spiral qoyarsan, onun başlıq hissəsi qıza bilər. Amma yekunda insan əlində o qızmadan yaran enerji döyür axı bu. Yəni, müəyyən bir yerdən sonra sən analıq axtarmağa başlayırsan da. Yəni, yeməkdə də elədi, bax, ana dedin yadıma düşdü. O robot ya da sürətli pişirən daha sürətli pişirər. Amma o yemək yeyə... Anam peraşkisini pişirəməz də. Yemama qurban var. Yox, mənim mamamın pişirdiyi peraşkini pişirə bilməz də. Yəni, bu mümkündür də. O qutabı eləyə bilməz. Onun süzdüyü aşı süzə bilməz. Okey, yaxşı eləyər. Bəlkə deyir, süni intellektlə bağlı deyir ki, məhz şeydə var. Qara ququşun nə var? Nikolas Nassim Talebdə. Deyir ki, bəli, Turing şeyindən danışır, testindən danışır. Sonra deyir ki, bəli, süni intellekt, robotexnika, musiqi bəstələyə bilər. Sona var, sonra. Suno. Sunudur, sonra. Sonra videodur. Suno. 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 Suno musiqi bəstələyir. Hər şeyi düz eləyir. Amma hiss eləmir. Çünki insan musiqini bəstələyəndə orada səhv edir.
mütləq qaydada səhv edir. Yəni insan çünki səhv etmək, yəni hardasa deton olur. Məsələn meyxana. Orada 100% söz yerinə gəlirsə, yerinə oturur da. Adam ora təkrar da eləyə bilir. Adam ora bəhrə girməsə belə o sözü ora 30 durur. Çünki artıq yerində gəlmiş sözdür. Amma süni intellekt bunu bəlli bir şablonun içərisində, amma bəzən isə uyduraraq, amma bəzən isə hətta səhv edərək, yəni öyrəndiyi səhv mənbədi deyə, oradan da səhv öyrənib. Amma hissi yoxdur. Sən zaten süni intellekt tərəfindən yazılmış postu dərhal hiss edirsən. Bölgüdə və s. hər şey eyni. Eynidir. Əslində, mənə elə gəlir ki, alqoritm özü ya da ML-in, machine learning-in özü daha AI-dan təsirlidir indiki etapda. Yəni, axırıncı hazırlanan o hesabatda milyonlarla insan sadəcə alqoritmin, sən bunu tanımalısan, sən bundan tanış ola bilərsən, dostluq təklifi ilə ya da bəyəndim, bəyənmədim təklifi ilə Tinder üzərindən evlənir. Yəni, taleylərə biraz da alqoritm ya da alacağımız əşyalara, yiyəcəyimiz yeməklərə, gedəcəyimiz məkanlara, uşağı qoyacağımız ada alqoritmin ciddi bir təsiri var ki, o da yəqin ki, bizim mütaliəmizi, kitabımızı, izlədiyimiz şeyləri dəyişir. Apple-a gələn süni intellekt, məsələn, Apple-ın getdiyi şey... yol tamamilə fərqlidir. Məsələn, onlar süni intellektlərinə birincisi adları ilə nədilər? Apple. AI Apple-dan başladılar. İki, şuar belədir. Yerdə qalanlar üçün. Çünki sən ChatGPT-dən istifadə edəndə pul ödəməlisən. Yuxarı şeyində. Onlar ChatGPT-yə ilə danışıq bundan ibarət olur ki, Amerikada satılan smartfonların 60-70% Apple'dır. ChatGPT isə data lazımdır. Bununla yaxşı data. Bunu deyir, məndən yaxşı data verəcəksən. Dan, bu datanı verir. Və bu pulsuzdur. Düzdür, iPhone 15 istifadəçiləri üçündür. Amma okey. Pulsuzdur. Sənin davranışların, telefonla olan davranışlar öyrənir. Data yığır, nə izləyirsən, necə edirsən və daha həqiqətə uyğun cavablar verir. O uydurur kəlməsini elə belə demədim, çünki ChatGPT həqiqətən də uydurur. Yəni, uydurmağa başlayır. Azərbaycanın adı, özündən adı uydurur. Keçən dəfə mənə... Sors istəməyəndə ya da internet istəməyəndə tamamilə uydurur. Məsələn, deyirsən, marketinglə bağlı mən 10 dəqiq kitab adı yaz. Götürür özündən adlar uydurur dayanmadan. Yəni, biraz o sors və promptla və s. şey eləmək lazım. Deyir ki, buradan istifadə eləyə bilərsən və buradan istifadə eləyəndə bu mesaj bölməsinə girəcəksən, nə bilim, notdan istifadə edəcəksən, nədən istifadə edəcəksən, sən öyrənəcək və daha doğru cavablar verməyə başlayacaq. Amma bütün o şeylərin içərisində məncə insan hissi nə qədər bir belə deyək də insana bənzər human robotlar olmağa başlasa da, humanoidlər olmağa başlasa da və s. amma düşünürəm ki, insana insan gələkdir, insanı əvəz eləyəməyəcək. O şey demək, Her-də olduğu kimi. Axırda filmin finalı nə idi? O real insanla getdi də. Ham gördü ki, ondan hamı danışır. Orada lap şeyə düşdü ki, deməli, ondan hamı danışır. Da bu, onu real insana apardı. Yəni, bu baxımdan insana insan gələkdir. Yəni, biz nə qədər danışırız? Yəni, bir şey ki, modemdən asıdı, söndürdüm, işləməyəcək. Pul ödəmədin. Maraqlı bir şey oxumuşam. Sokratik araşdırma ya da Sokratik tənqid. Yəni, danışanda çoxlu şey eləyəndə deyir ki, olar biraz Sokrat kimi yanaşasan. Belə bir deyim kimi var ingilislərdə. Tamamilə bilirsən nədir? Bizim söhbətgahda qoyduğumuz ad metodikaları. Yəni, əslində, bəlli bir anlayışları insan detalı ilə bilməsə belə, yenə də mütaliə aparır, ora çatdırır. Misal verim, çay nədir? Bu, Sokrat yanaşmasıdır. Çayı necə qaraldım Sokrat yanaşması deyil, ha?
Ya necə dadlı eləyim, Sokrat yanaşması deyil. Ən atomuna girmək, ümumiyyətlə çay nədir? Yəni, əslində o namingimizin özündə bizim şuur altımızda qalan şey var, o anlayış var, sırf o Sokrat məsələləri ilə bağlı. Ümumiyyətlə, o... Göbələklər kimdir? Göbələk böyütmək yox, ay onların ekosistemi yox. Ümumiyyət, kimdir bu? Nədir o? Yəni, əslində, məsələn, mövzulardan biridir. İnsan nədir? İnsan kimdir yox, insan nədir? Yəni, götürürsün bir anatomiya, patolog anatomdan və ya kimdənsə də mövzu ilə bağlı. O bizə nəyini deyir bizə, nədən ibarətdir? Ruhu bildimi, əti bildimi, bunun içində minerallar olaraq nə çoxdur? Tərkib olaraq, təzə bir dənə startup çıxıb, ağaç tabut startupı, bu nədir? Deməli, insan ürəndə sən yerləşdirir bir dənə belə kapsula, İçinə atır toxum, içində də sən. Elə bastırırlar səni. Sən çürüyürsən, ağacı qidalandırırsan, ağac çıxır. İstəyərdim. Deməli, o çıxanda orada adam olur da. Yəni, orada yazırlar ki, burada plankəsdir, ağaca çevrilir. Təsəvvür ki, onu ziyarətə gəlirlər, ağaca çevrilmə. Uf. Adam startupına bax. Görürsən, orada adam nədir məsələsi var da, insan nədir şey ki, bu nə qədər çürüyəndə onu qidalandıra bilir? Çünki hər çürüməyən şey qidalandırırmı? Çürüyən şey həm də məhv edə bilir axı. Bakteriyalar həm də məhv edicidir. Burada yaradıcı bakteriyadan istifadə etməkdən söhbət gedir. Bu arada bu yaratmaq demişkən, söhbətin əvvəldə elmi fantastikadan danışdıq. Bir sənədli serial var. James Cameron'la elmi fantastika. Hmm. Sənədli filmdir. Adam elə fantastika çəkirdi, Avatar'dı filan da bunlar hamısı. Onlar haqqında danışır, yoxsa öz çəkdikləri, yoxsa ümumi tarixi? Ümumiyyətlə danışır, elmi fantastika nədir? Və filmlərdən də misal gətirir də, çünki orada fantastikadan və elmdən istifadə olunur axı. Maraqlı. Adam Terminator çəkirdi, 81-də Terminator çəkir. Terminator, çox şey görsənir, papsa bilməm, ucuz mucuz. 40 il bundan qabaqdır ya. Yaxşıdır. Dəqiqdir. Özü dəqiqdir. Yaxşıdır. Yəni, belə bir robotun olması. İndi robotlar belədir. O səhnə mənim uşaqlıq travmalarımdan deyə. Onu at deyə o əriyən dəlinin içinə çıxdı oradan, dalıyıca gəlirdi. Bildin də o düşmə. Hər öldürdüyünə çevrildiyini göstərdi. O nə idi? O obraz, onu ümumiyyətlə gülməli olmadan çevirə bilmə. O necə qorxuluydu. Zamanda səyahət. Keçmişdən gələcəyə, gələcəkdən keçmişə getmə. İkinci, mənim ən çox sevdiyim Terminator 2-dir. Hansı ki, birdə o mənfi T obrazındaydı, ikidə müsbət idi. Öz Amerikaya təzə gəlmişdi. Çox az söz vermişdilər, çünki ingiliscə danışa bilmirdi Arnold. Oğluma kitab almışam, Arnold Schwarzenegger'in Gubernator olandan sonra həyatının kitabıdır. Gubernatorluqdan çıxandan sonra ki... Avtobiografiyadır, yoxsa qıraqdan yazıblar? Yox, yox, avtobiografiyadır. Sadəcə qubernator artıq həyatı bitib, pulu azalıb, həyatının o dönəmini haqqında olan kitabdır. Şeydən aldım, Dubaydan aldım ona. Görürsən, insan həyatı haqqında necə maraqlı bir şey var. Yəni, qubernatora qədər olan dövrü var. Qubernator dövrü, bir də qubernator artıq siyasi hakimiyyətin yoxdur. Ki, o qədər böyük reytingi vardı ki, Amerika prezidenti ola bilərdi o. Əslində getsəydi seçkilərə və bu seçilmiş ikinci aktyor ola bilərdi Ronald Reagan'dan sonra. Çünki Ronald Reagan Western kinematografiyadan gəlmişdi, sonra Amerika prezidenti olur, sonra başlayır SSR haqqında lətifələr danışmağa, çöktürən adamdır da, yəni SSR-ini əsas çöktürən adamlardan Ronald Reagan. TV və kameraların ilk zamanları möhtəşəm oynaya bilirdi ekranlara. Oydu, o qədər qəşəng anekdotlar, lətifələr ansiklopedisində. Sadəcə oyun oynamağın yaxşı özünü kamerada oynada bilmənin, sən ABŞ prezidenti belə ola biləcəyini bir iki səhifədə çox izah eləyib şey göstərir. Ha. Ki, bunun yaşlılığına belə sonra ilişən adamlara sadəcə gülə-gülə, aldada-aldada cavab verir. Adama suiqəst eləmişdilər, güllə ilə vurmuşdular, oradan belə də toparlana bilmişdi. Daha çox da toparlanmışdı şey gücünə. Təhtəl şuurun, alt şuurun gücünə bununla bağlı Dispenza'da deyə səhv etmirəmsə, Dispenza'nın kitabında olmalıdır. Ronald Reagan necə sağaldı özünü. Düzdür, belə ölümcül güllə yarası deyildi, amma o yaşda
o güllə yarasından ölə bilərdi insanlar. Amma o pozitiv düşünmə, ki zarafatçıl biri olub, yumorist olan biri olub, uzun da yaşıyor. Belə maraqlı ki, Amerika bir səndə uzun ömürlərin olduğu yerlərdən biri hesab olunur. Baxmayaraq ki, orada şəkərdən istifadə dünya ortalamasından yuxarıdadır. Məsələn, dünyada günə 55 qram şəkər istifadə olunursa, orada günə 75 qram şəkərdən istifadə olunur. Bu maraqlı şirkətlərin bir... o şəkərli içəcəklər satan şirkətlər daha çox əyləncəyə meyilli olurlar, əyləncə yerlərində satılır. Məsələn, indi futbol daha çox içkinin satıldığı şeylərdən biridir. Hamı səhərin özü yaya düşür, ya pivə olacaq, ya da qazlı, şəkərli içəcəklər olacaq. Amma o ard-arda içirlər deyə ondan sonra biz artıq çəkdən əziyyət çəkən insanlar görürük. Deyir, maraqlı bir ifadə oxudum. Deyir, insan iki şeyi bədəninə tatu eləyir. Bir, xatirələrini. İki, ən zəif şeylərini. Çünki dövmə insanı istər-istəməz nisbətən aqressiv və azad göstərir. Və insan vaxtı ilə özündə ən zəif bildiklərini ya da ən çox gücləndirmək istədiyi şeyləri bədəninə dövmə eləyir. Bölüşürsən bunu? Tamamilə razıyam. Bu yaşam çiçəyinin interpretasiyasıdır. Bu müdriklikdir, bayquş. Ki, müəyyən yerlərdə müdrik olmamışam deyə. O mənim ən zəif nöqtələrimdən biri olub. Çünki emosional verilmiş qərar sənin qərarın deyil. Mən bundan öncələr çox emosional qərarlar vermişim həyatımda. Düzdür, biznesdə yox. Ümumiyyətlə həyatımda vermişəm də. Biznesdə emosional qərarım olmuyub. Bu isə ikigaydı, çünki bu burada mərzə mənə dəyişib. Yəni, o kitab, ikigay kitabı mənim tamamilə həyatımı dəyişdiyinə görə. Artıq mən emosional yox, həyatımda da rasional. Emosiyalarım var. Maraqlı bir söz işlətdin. Dedin ki, mənim verdiyim qərarlar deyil. Beyinlə bağlı oxuyanda da tam bu şey çıxır da. Beyni, bir meymun beynimiz var, şimpanzə beyin. Bir də insan beynimiz var. Şimpanzə o səhər oyanmaq istəməyən, nisbətən dəcəl, emosional beyindir. Digəri isə sakit. Bəli, o bizim beynimiz deyil. Bizim onda heç bir kontrolumuz yoxdur. Maksimum onu dinləməyə bilərik. Mən iki tatu eləmişəm. Biri bayrağın rəngləri. Mən... Bunu Azərbaycan vətəndaşlığı vermirlər deyə eləmişsən. Yox. Ən zəif nöqtə. Bir də duman eləmişəm. Dumanın özünü. Xatirə olaraq. Bayraqlarla bağlı müqəddəslik, pərvərlik və bu qəbildən şeylərdən xaric mən o anlayışın özünü çox sevirəm. Məsələn, tarixi kinolara baxanda olan hər əsin əlində bir bayraq və simvol olur. Ya da Avropada hər şəhərin öz bayrağı var. Məsələn, Valensiyaya gedəndə Valensiya bayraqları var idi. Ya da sarı narıncı futbol şey. Necə ki, xoşuma gəldi. Dedim, amma mən bu PlayStation-da görmüşəm də, bunların yaxasında. Romanın narıncı şeyi, başında da canavar. Bu bayraq məsələsi, mən çox, elə bir ki, hansı qəbilədən olduğumu, hara aid olduğumu sanki göstərir. O, belə şey deyir, xoşuma gəlir. Çox maraqlı bir şey deyir. Əslində, insan həmişə sektaya... Aid olmaq istəyir. Yəni, bir sektə olacaq. İnşallah. Bu din olacaq, oyun olacaq. Məsələn, FIFA-lar ayrıdır, PES oynayanlar ayrıdır. Bu möhtəşəm bir satış şeydir. Yəni, CRM-də qıfın, satdım, bitdi, CRM-in işi başlayır. Satış müştəridən sonra mənim necə avukatım eləyim bunları, mənim tərəfimi saxlasınlar. Məsələn, sənin tərəfini saxladığın nə ola bilər? iPhone. Advokasiya. Sektorda. Mən sektoryam da. Sənin yanında iOS-la bağlı məsələn ya da iPad-lə bağlı hər hansı bir şey olsa, sən dərhal girəcəksən və müdafiə eləyəcəksən ki, yox, o elə deyil, bunun ekosistemi var. Sektalaşdırdı da, yəni mən bir yerin artıq parçasıyam. Qalatasaraylı, məsələn Qalatasaray, Fənərbahçəli və ya Beşiktaşlı olmaq sektadan sanda. Onun kimi giyinirsən, giyinirsən, forma giyinirsən, qəlbimizə verdik, kişi siyah, beyaz filan, bir yerdə mahnı oxuyursunuz, himniniz var, emblemamız var,
Hətta bu hierarxiyanın başında duran adam var. Onun dediyinə razılaşırsan, bütün bunlar hamısı ibadət edirsən də. Yəni oradan nə bilim Qalatasaraylı futbolçunun şəklini asmaq, hacının totusunu eləmək, Qalatasaraylı logo şey emblem adı ödürmək. Qardaş, sən süni şiədən nə fərq var ki? Hə də. Eyni şeydir. Bu bir nəfər məsələn gedir, ağac qucaqlayır. Sən alnını yerə qoyursan. Alnını yerə qoyanlar deyirlər ki, niyə ağac qucaqlayır? Ağac qucağını ki, niyə alnını yerə qoyursan? Ala sektasız da, qardaş. Yəni o elə eləyir, sən də belə eləyirsən də. Sizər, yəni hamısı insan övladı belə dərin baxanda aid olmaq üçün gəlmiş. Ədə, hə, özünə aid eləmək istəyirsən. Yəni mən Juventusluyam misal üçün. Mən Barcelona azarkeşiyəm. Mən Braziliyamı şeyəm, adını azarkeşiyəm. Mən özümü ora aid hesab etmək istəyirəm. Və ya mən Amsterdama gedirəm, deyirəm, uy da bura mənim şəhər. Bura mənim şəhərimdir ifadəsi. O deməkdir ki, mən bura aidəm. Sektalaşırıq da. Necə LinkedIn-də də sekta var da, qardaş. HR-ların öz sektası var, marketoloqların öz sektası var, CRM-çilərin öz sektası var. Məsələn, sən bir korporativin üzvüsən. Olduğun şirkət var. Həmin şirkətin içərisində başqa bir dənə də produkt var. İki dənə produkt var, düzdür. Sən niyə bu produktu müdafiə edirsən ki? Produktu çıxartmışsan da, özün niyə buna aid eləyəsən? Bu produkt çıxartmışam, olur, hə. Özümü bura niyə aid edeyim? Ondan artıq o bizim rəqibimizdir. Komanda üzvlərində artıq danışanda deyirsiniz ki, biz onları keçməliyik. Onlarda belə bir fişka var, gəl biz başqa bir fişka eləyək. Belə baxanda kapitalizm düşünsə, qardaş, mənə maaşımı verdilər, mən bu produktu elədim. Mən özümü bura niyə aid hesab eləyim ki? Amma yox, sən özümü bura aid hesab edəcəksən. Deyəcəksən Azərçay. Başqa sənə yanında başqa çay deyəcəksən. Sən Azərçaydı. Sən Azərçayın o bitki çayını görmüsən. Ekskluzivin dadına baxmısan sən şüşüdəkini. Sən heç çay nədir bilmirsən ki, ağzının dadını bilmirsən. Sən belə danışmağa başlayacaqsan. Və ya Old Spice ilə bağlı deyəcəksən ki, başını bırax o birisini, bir dənə sikdən. Ki, nə zaman bizimlə bağlı neqativ bir xəbər çıxanda, mən indi status demirəm də, artıq xəbər saytları və yaxud hansı bir video gələndə 6 şey olur, belə qəribə formada. Söhbətkar da sektadır da, bura özünə aid hesab edənlər var. Minlərlə adam yazır. Bu sektanın yuxarı bəndində durur patronlar, onlar artıq seçilmişlərdir. Siz deyirəm də, yəni o mason lojası kimi götürək də, söhbətgah lojasıdır. Bu birisi isə adi azərkeşlərdir, onsuz ki orada müdafiə edirlər, fikirlərini deyirlər. İnsan sektalaşması mümkün deyil, ona görə bu qədər din, təriqət, yəni təriqət olmaya bilərmi? Onda geri qalsa azərkeş də olmaz. Hətta data ilə baxanda, məsələn, studiyaya girəndə, datalara baxırsan, öz YouTube kanalının dataları necə gedir məsələn? Müjda. İndi təzə videom çıxıb, yer gəlmişkən. Sana 8-də videom paylaşılmalı idi. Nə? Videosu? EQ7. Təzə elektromobil. Ha. Deməli, bizim kanala son bir ildə bir il ümumi baxış saatı 1.672.695 saat, 95.5, yarım saat də var arada. 1.672.695.000 saat baxılıb. Necə? 1.5 milyon saat. Yəni o milyon saat. Yəni baxa-baxa Marsa da gedə bilərsən də. Və mən bəzən təzəsən kosmosda olaram. Marsa gedirəm, söhbət ki, baxa-baxa gedir. Nə olsa özə zaman tez keçirsə. Bir dəqiqə. Heç anlamamışam da zamanı. Ay son. Adam şey olur, qəribə bir məsuliyyət. 1 milyona. Və ciddi bir məzmunla. Biz hələ ki burada soyunmamışıq. Sən arada bir iki dəfə yaxav açmışsan. Nəbzini yoxlayıram. Yox, hələ ki söhbətkarda yaxava bağlı gəlməyir. Avtostopda gəlir. Instagram story-də gəlir.
her yerde de deyirəm. Bizim o linç kültürümüz ya da hara qədər müdafiə edə bilərik kültürü odur. Yazıb ki, yaxamı bağla. Biri girib yazıb, niyə bağlasın, tumuşda dök. Yəni sənə tumuşa qədər icaza var da. Məsələn, şeydə xaricdə olursan görürsən ki, cəmat məsələn üst geyimi olmadan qaçır da. İdman eləyir, stilli qaçır. Heç kim ona heç nə demir. Bizdə öldürərlər adamı. Bizdə həmin adamlar çox səhər tezdən açırlar ki, adam olmasın və onları görməsin. Özü-özünü redaktə etmək məcburiyyətində qalırsan. Qeydlərimə baxıram. Sənə danışmaq üçün bir iki şey saxlamışdım. Əylənə bilirsən. Nədir sənə əyləncə? Çox tez-tez dəyişir. İndi... Yemək-yemək, okey. Sənlə Nigara qulaq asıb səyahətə çıxandan sonra indi başqa işinə əyləndirmir. Sadəcə... Hər ay harası getməyə gözləyirsən. Ha. Ondan qəşən şey var. Vallahi. Elə hər şeyi də orada yaşayır. Hər şeyi də orada yaşayırsan. Sənin səyahətdən əvvəl çox bəlli bir məkana və evə qapalı olmağına. Yəni, 21 gün oturaram evimdə, sonra 7 gün gedib görərəm də başqa yeri. Çox o muda girmişik Nigarla. Evdə otururuq, sonra geyirik donsda bir həftə 10 gün harası əylənməyə. Sonra... Və bu da çox yaxşı bir məhsuldarlıq verir adama. Adətən də belə fikirlər haradan gəlir. Təyyarədə biri görsün, bir sənə mesaj yazmışdım, mövzular. Gedirsən, gəzirsən... Hələ də xərcləyirik o mövzular. Gedirsən, gəzirsən, gəlirsən, o qədər şey görürsən ki, yeni təcrübədir, yeni neyrondur. Səyahət... Məsələn, mən pul yığmıram. Yəni, sən məndən soruşsan ki, nə qədər pul yığmırsan, mən pul yığmamışam. Mən pulum... Qazandım bu ay. Növbət ay mən səyahətdəyəm, qardaş. Gələn ay geyirik Berlinə, futbol Avropa çempionatı. Avqustda geyirik Skandinaviya və Baltikyanı ölkələrində Önər orada oxuyacaq deyə. Axırda Önəri təhvil veririk Tallinn şəhərinə qayıdıb gəlirik. Sentyabrda Almanya yenə. Oktyabrda Paris. Noyabrda Amerika. Dekabrı, çox güman ki, biraz daha isti ölkələrə. Bu tərəflərə Meksika istəyirəm. Mərkəzi Amerika səyahət eləmək istəyirəm. Ümumiyyətlə, Dominikan, Trinidad, Tobago, Barbados. O da qəşəyini, Barbados. Barbados, ha. Çölkəsi. Yox, yox. Yəyə gəlçəm, hamısı matriyaxatdır ya. Oradan partiyaxatdır. Hamısı matriyaxatdır. Qədim hindu şeylərdir, hamısı. Yəyə gəlmişim, məsələn, Çin matriyaxatdır. Hindistan matriyaxatdır. Tayland patriarxatdır. Yaponiya patriarxatdır. Koreya patriarxatdır. Biz ölkələrin matriarxat və patriarxat olmasını... Səncə biz nəyik? Biz matriarxatıq. Biz patriarxat deyirik. Bizdə, bir çox qərarlar qadınlar verir. İndi qadınlar kişivari qərar verir, kişilərin təsiri ilə verir, amma bir çox qərarları qadınlar verirlər. Yəni, adi bir misalı deyim sənə. Sən evlənəndə şadlıq evindən tutmuş, içəri girən adamların hər şeyinin seçiminə qədər sonda qadın qərar verir və sən razılaşırsan. Okey, qadınlara qarşı Azərbaycanda şiddət varmı? Var. Qadınlara qarşı diskriminasiya varmı? Var. Qadın işlədiyi yerdə kişilər tərəfindən cinsiz qısnamaya məruz qalırmı? Qalır. Daha az maaş alır mı? Alır. Alır, bu daha faktor. Az kredit ayrılır mı? Ayrılır. Amma burada həm də qadınların ənənəvi olaraq kişilər tərəfindən təziqlə məruz qaldıqlarında formalaşan qərarlar öz rolunu oynayır. Azərbaycan matriarxat ölkədir. Bəli, 19-cu əsrə qədər patriarxat olub, amma Sovet İttifaqı gələndən sonra matriarxata çevirdi. Burada patriarxat yoxdur. Çünki traktorçı olmağa başlayıblar, Sovet İttifaqı qəhrəmanı olublar, pambıqçılıq. Sonra ki, burada ən böyük rol oynayıb 2-ci dünya müharibəsi. Kişilər cəbhədə olanda ən ağır neftdən ayırmadan tutmuş hər şeyə qədər qadınlar işləyiblər də. Ona görə biz matriarxatıq. Bizdə ananın verdiyi qərarlar çox zaman şey olur. Əsas qərarlardan biri olur. Problem varmı? Var. Amma bu yaxınlarda müğənni Elçin Zəkiyə qarşı quldurluq etmiş
4 qadına cəza verib, birinə 10 il veriblər, birinə 9 il veriblər. Bilmirəm onu. 4 dənə qadın girib evinə, bunu döyüb. Niyə? Evini yarıb aparıblar. Oğruymuşlar. Oğrulurlar, hə, 4 dənə qadın. Uy, doğru. Hə, 4 qadın çıxdığını quldurluğa görə. Maraqlı bir şey. İlk dəfə də belə bir şey görürəm. Qadın kişi ilə bərabər eləyiblər, ikisi bir yerdə işə gediblər, nəm cinayət öyrədiblər. Qadın daha çox... Nə qədər hökum veriblər? Birinə 10 il veriblər, birinə 9 il veriblər, birinə 12 il veriblər. Oğlum, 10 ilə veriblər. Ha, döyüblər adamı. Nə olsun? Necə olsun? Necə olsun? Allah adam ölürmüş ya, nə olsun? Necə olsun? Öl... Yaxud döyüblər də. Deməli, bu... Nə qədər döyə bilər? 10 illiyinə döyüb. Allah, nə bilim? Bəlkə ağır deyə bizdə cəzaları. Ya oğurluqla adam döyməyin cəzası 10 il olmamalı. Bəlkə elə pis döyüb bəlkə. Nə qədər pis döyə bilər? Nə bilim o, nə bilim, nə qadındı o. 10 il bir sənin olmalıdır. Yəni mən artıq görmərəm, artıq əlimə ayağım. Bəlkə elə olub. Yoxsa 10 il niyə versinlər? Yo, evi yar, sən evində nə var, mən 10 ilimə deyəcək. Ağır necə döyüb? Yəqin ki, ağır küt alətlə vurdular. Çox güman kütahilən olur, dördü birdən girib. Yəni adamın evində dörd dən qadın... yəni adamın evində dörd dən qadın girəndə, ay Allah, görəsən mənə nə gözləyir. Xoşbəxt sonunu fikirləşirsən axırda. Oydu. Allah ki, uzaq eləsin, amma elə adamlar da vardı. Yəni, hə, amma yenə də istənən halda Azərbaycanda kimsə cinayət edib cəzasız qalacağını düşünürsə, ona da şey yanaşıram. Amerikada bəlkə ola gedərsən, o bir ştata gizlənərsən, adam çoxdur falan. Allah, burada hara qaçsın, sərhəddə bağlı. Artıq bir çox ştatda Toru Səmədin videosu var idi Amerikadan. Hı-hı. Ki artıq bəlli bir məbləğdən yuxarı da polis izinə də düşmür. Artıq xərcləri o qədər artıb ki, dövlət departamentlərinin. Oo, Amerikada hamının silah almaq kimi bir rahatlığı var. İnsanlar hər şeyə bir dənə don qeydirə bilirlər. Üstə gəl, keçincə birinə baxıram, qoqoş, evinin qabağında bir dənə şey qoyub, zirihli maşın qoyub, üstündə pülmüyordu. Qoqoş, Türk yazıb, deyir, oğlum, savaşa mı gidəcəksin, neyisə alam onu? Doğrudan neyisə alam onu? Kim hücum eləyəcək sənə? Yəni, nə baş verir? Və Jirinovskinin verdiyi bu peyğəmbərcəsinə proqnozu var. Bir dənə söz demiş ki, Amerika öz-özünü məhv edəcək. Çünki ona gedir. Mən elə gəlir ki, ona gedir. Çünki hamının limitsiz silaha məruz qalması, limitsiz... Bir tərəfdən onlar kənardan adamların gəlməyini istəyirlər. Çünki əl işçi qüvvəsi lazımdır. Üstə gəl vergilər falan. İrala bas şiddətdə. 5-10 dollarla dolana biləcəklər. Bir də bir travmatik vəziyyət var. Dollarla bağlı da elə var. Bunu bir türk... Şərcidə eşitdim. Məsələn, Türkiyədə artıq 22 ildir, AKP hakimiyyətdədir və gənclər 22 yaşından az, yaşlar az gənclər. Türkiyəni daha müasir ya da solçu ya da daha liberal görməyiblər. Onlar Türk Tözalı görməyib, Amerika ilə çox sıx dostluqları, incillikin açılmağını və s. görməyib. Onlar çox daha mühafizəkar bir dövlətdir və elə bilirlər ki, Türkiyə həmişə belə olub. Eyni şey dollarla bağlı elədi. Dolların dünya hakimi olmağı 50 il, 60 ildir. 60 ilə də. Bundan əvvəl nələr hakim olub? Duz hakim olub, duz. 600 il, 700 il Osmanlının pulu bütün Avrasiyanın dövrüyə pulu olub. Bu arada çox maraqlı bir dənə araşdırma var. Niyə müsəlman dövlətləri zəifdir? Deyir ki, Osmanlı dövründə korrupsiyaya qədər. Korrupsiya Sultan Süleyman dövründə daxil olur. Ona görə Məhəmməd Füzuli yazır ki, salam verdim, rüşvət deyil deyə almadılar. O vaxta qədər olmayıb. Deyir, pul çox idi, amma varlanma yox idi. Çünki korrupsiya var idi. Məsələn, şərik qoşu, iki dən şərikdir. Bir şərikdir, biri müsəlmandır, biri xristiyandır. Müsəlman öldüsə, şirkət dağılmalıdır. İki məhkəmədir. Xristiyan və müsəlman məhkəmə verirsə, müsəlman mütləq odur. Xristiyan çox az hallarda odurdu. İki müsəlman borc davasından şey eləyəndə, girəndə söhbətə, kim varlıydısa, o qalib gəlirdi. Bu, belə deyək də, bu uydurma deyil, bu konkret olaraq arxiv sənədlərinin üzərində olmuş bir araşdırmadır. Başqa bir şey, 15-ci əsrdə kitab çapı başlayanda və kitab oxuma sayı başlayanda, 18-ci 19-cu əsr 18-ci 19-cu əsrə qədər 3 əsr
Osmanlıda kitab çapı qadağan idi. Səbəb bəllidir, insanlar oxuyacaqlar və sual verəcəklər. Oxumaq bizim monopoliyamızda olmalıdır. Və 1960-cı illərdə, və bu rəqəm dəqiqdir, 1960-cı illərdə Türkiyədəki kitab çapı və kitab oxuma nisbəti 15-ci əsr Hollandiyasının statistikasına bərabərdir. Yəni, biz, bu coğrafiyanın üzvü bizdə olduğumuza görə, ki, bizə də həmin dövrdə gəlirdi, əkinçi nə vaxt çap olunmağa başlayıb? 19-cu əsrdə. Hətta biz onlardan 5 əsr geriyik. Gör o vizyonlu adamlar, necə görüblər ki, biz çap eləməliyik bu ölkədə. Hə. Rəsulzadə məktublarını oxuyanda deyirsən ki, harda olub bu adam, hansı növbəti yüzillikdə yaxşı ki, Tiflis olub, yaxşı ki, Çar Rusiyası olub. Yaxşı ki, Tiflis olub. Hə, yaxşı ki, Çar Rusiyası yox, olub, ha, Tiflis olub. Məsələn, o kişi, arxandakı kişi Zərdabi, deyir, otağız o qədər geyir ki, Zərdabi səndən böyük görsən. Deyir, Zərdabi elə bir qonaqla yanaşı oturub. Fatih Monpası da səni sənə qarşı 2 saat mənlə uğraşdıqlar demiş. 2 saat məmərandım. Hələ çox istəyirəm gənc dinləyicilərimiz üçün aydınlıq gətirək. Bu məmərandım deyil, memorandum. Bəs bütün prikollar səndən idi ya. Bütün prikollar səndən idi. Hə, o kişi Zərdabi sadəcə gedir Tiflisdə görür və deyir ki, bizdə niyə yoxdur da? Məsələn, biz 5 əsr geri qalırıq. Təsəvvürsən, 60-cı illərin Türkiyə, bu ağda oxuma və yazmaya görə biz türklərdən də qabaqdayıq da. Onlarda Atatürk olmasaydı, təsəvvür ki, bunlar nə qədər geri olmuş olacaqlar da. İndi Atatürkü bəyənməyənlər var. Yəni, qalaq-qalaq məqalələr, bloqlar yazırlar, videolar hazırlayırlar ki, adamın şeyləsinlər də, səhv çıxartsınlar ki, bu, nə bilmək, biraz şey... Qədir bilməmə. Nə bilim, biraz çox həssas mövzudur. İstəmirəm o mövzuya çox adamlar gelir. Qatil Stalin üçün nələr edirlər? Hə. Ona görə biz bir 5 əsr arxadayıq. Ona görə də varana bilmirik. Və geri qalmağımızın səbəbi də sadəcə bir dənə şey ki, kitab oxuyarsınız, sual çox verərsiniz. Əslində, bəziləri deyilir, deyir ki, məsəl üçün, çətinləşdirmək üçün bəziləri öz vizolarında deyirlər ki, ümumiyyətlə sən din haqqında fikir yürüdəməzsən. Din haqqında fikir yürütmək üçün sən bir ərəb dilini bilmək lazımdır. Ərəb dili bilməyin kifayət eləmir. Ərəb dilini o ləhcəs var da, ləhcəsi də o. O ləhcədə bilməzsən. O da kifayət eləmir. Sən gərək bütün hədis kitablarını oxuyasan. Amma hədis kitablarını oxumaq da kifayət eləmir. Sən gərək onları hədis kitablarını izah edən kitablara axı. Onları oxuyasan. Bu da kifayət eləmir. Quranı izah edən kitablar var. Onları oxuyasan. Da nə oldu? Ona görə deyib məndən sor. Ay, mənim yaraşıqlı qardaşım. Ona görə məndən sor. Bəzən görsən, bir də görsən ki, İbn-i filan kəs yazır ki, ala bunu kim dəqiqləşdirir? Və ümumiyyəndə bu adam niyə görə mənbədir? Onun mənbə olması üçün, məsələn, Təbəri mənbədir. Təbəri yazırdı ki, Babək filminin giriş səsində var. Təbəri yazırdı. Təbəri ərəb tarixçisidir. Azərbaycanın ələ keçirilməsi, burada kimlərlə qarşılaşdığı, Babək və s. Təbəri mənbədir. Amma Təbəri məğlubiyyətləri yazmır. Təbəri ancaq qələbələri yazırdı. Müsəlman tarixçilərinin ən birinci elədiyi şey var idi. Ancaq müsbət şeylər yazılırdı. Qərbin isə arxivlərində mənfi və müsbət də var idi. Səhvlərin yazırdılar. Və tarixçi ona görə adi şey nədir? Herodotun özü səhvlər tarixdən dərs çıxardıb yazırdı. Niyə Herodotu? Həm də fəlsəfədə oxuyurlar. Hə. Çünki bütün o şəhər dövlətlərinin müharibəsindən dərs çıxardı. Bu boyda yazırdı ki. Hə, yəni, bunu öyrənin. Bunu öyrən. Düzdür, o Azərbaycanda olmamışdı, amma Azərbaycan ərazisini təsvir etmiş. Niyə görə? Çünki kifayət qədər yazır, data yığırdılar. Qərbin ən böyük şey odur ki, onlar həmişə data yığıblar. Ona görə biz bu tarixi öyrənəndə, tutaq ki, din tarixini öyrənirsənsə, qərb mənbələrinə daha çox müraciət edirsən. Çünki, okey, orada da tərəf ola bilər, istisnasızdır. Amma bu tərəf o qədər də obyektiv deyil. Yəni, Osmanlı tarixçilərinə o qədər də müraciət eləməyə şey yoxdur. İndi bizim bir qonağımız olacaq, çox maraqlıdır, Emil. Ondan məhz
ədəbiyyat mövzusunda danışanda çox Çələbinin səyahətnaməsi haqqında danışır. Deyir, hamı Çələbinin səyahətnaməsini danışır, amma Azərbaycanda heç çox adam onu oxumayıb. O açıb oxuyub onu. Emil də gəlmir ha. Vaxtımız baxımlandı, amma gələcək, hətta danışmışıq bu barədə. Hə, Çələbinin səyahətnaməsində çox maraqlı bir şey dedi ki, Müsəlman Misirində, Osmanlı şeyində olanda timsahdan kayf tutan şeyxlər olub. Necə yəni? Aha, gəlir özü danışır. Yəni, onun orgiyasında timsah olub. Və bu Çələbinin... Ölü timsah da yəni. Valla diri timsah. Çələbinin səyahətnaməsində var. Yəni biz ümumiyyətlə... Səhvir et, ben hiç o gözdə baxmamışam. Ben Gör 18-ci əsrdə bunlar nə çəkiblər ki, timsaha da o gözdən bağlılar ha. Çələbinin səhətnaməsi. Yəni çox az adam oxuyub, səhətli mən kim oxuyub? Hamı elə deyir ki, səhətnamə falan yerdə falan yer. Bir dənə oxusan görərsən də orada. Nutuku az oxuyan mən adam var. Paylaşmışdım. Bir dənə türk gözünə döndüyüm. Götürüb açıb Google Maps-i, açıb Çələbini. Kənd kənd yazıb baxıb. O kəndə pin eləyib. Çələbinə yazıb onu yazıb. Azərbaycana da gəlib axı. Azərbaycanı kənd kənd pin eləyib, yazıb ki, nə deyib. Böyük belə bir pin xəritəsidir. Çələbinin bütün yolu pin pin. Gəlsən üstünə zoom eləyirsən, kəndin real görüntülərini görürsən. Linki qoyaram altına. Yəni, gözəl bir iş görürüm. Çox yaxşı illərlə uğraşıb. Bir dənə də türk qız gedib Əfqanistana. Bu aralar türklər Yaman Əfqanistana səyahət edirlər. Allahın xeyir eləsin. Sonra götürürlər. Ha, və belə qız da belə başını belə bir şey açıb və yolda oğlan uşaqları düşür bundan. Bu da video çəkir də. Buna əl uzadan kim, yolunu kəsən kim, buna təcavüz etməyə çalışan kim? Görmüşüm. Bu da İslam ölkəsi. Bu da ortodoksal. Çünki orada qadın həmişə nifraq çıxardacaqlar. Bir mənalı surətdə kişi heç niyəndə öldür. Sorayanın gözyaşları filmi, İran rejissoru. Ağladığım tək tük filmlərdən biridir. Həqiqətən çox pis təsir eləyib. İzləyə bilərsiniz. Bu arada İranda bəzi filmləri çəkəndə adını başqa şey qoyurlar. Çəkirlər, sonra çıxırlar aradan da. Yəni, amma o real, o kəndi göstərmək üçün hakimiyyəti aldatmaq, dövlət orqanlarını aldatmaq məcburiyyətində olurlar. Sorayanın gözyaşları çox çox təsirli filmdir. Əslində bu coğrafiyada qadınların yaşadıqlarını göstərən ən real filmlərdən biridir. Amma bilmirəm, indi biz danışırıq, mən efirdə də bir də görsən, qadın sürücülər onlar tərəfindən danışıram. Bizi niyə qadın düşməyə kimi qələmə verir? Başa düşə bilmirəm. Yəni, qəribədir. Özü də, elmi faktı çəkəndə elmi faktı qəbul eləmək istəmirdim. Ola, mən danışanda elmdən danışıram, tarixdən danışıram da. Yəni, elmi olaraq belə də, başqa nə istəyir? Bir iki səhifə var, tamamilə yəni, səhifə əməlli başlı işləkdi. Yazı üslubundan bəllidir ki, bir iki admini var və sadəcə bizi qadın düşməni göstərmək üçün dayanmadan postlar paylaşır. Mən üzr istəyirəm, biz qadınların tərəfini tutmaqla heç bir qrant almaq və sizin çörə evizə bayancısı olmaq istəmirik. Oyda burada necə söz soxduq. Amma biz qadın düşməni deyilik, çünki ən birinci bir şey deyim sizə, bizim ikimizin də qızı var və bizim qızlarımız çox sərbəst və arzuların ardıca gedən qızlardır. Yəni, mən sizə başqa bir şey deyim. Önərin məzuniyyət günü ilə bağlı Tural post paylaşmışdı, karusel post, 3 dənə. İkinci və üçüncü şəkil Önəri idi, amma niyəsə kavurdu qəmsəni. O Önər məzun olur, qəmsəni şəkil. Qəmsə var orada. Yəni... Sonra qəmsənin videosu da var. Yəni, belə qəribə gəlir, amma Sorayanın gözyaşları filmində bunu görmək olur. Bəzən özlərini qadın müdafiəçiləri göstərənlər qadınların ən böyük istismarçısı olurlar. Onlar istismar edirlər. Öz siyasi nə bilim, hansı qrantları və ya hansı məqsədləri üçün. Təbii ki, onların arasında saf fikirlər olan Azərbaycan qadınının fikrində dəyişiklik etmək,
Həyatında dəyişiklik etmək istəyən adamlar da az deyil. Amma tərəfinizi diqqətlə seçməyinizi tövsiyə edirəm. Çünki bir ölkə, bu cür formalaşdırın fikrimi, bir ölkənin daxilində bir problemə pul ayırırsa, onun orada hüquqla bağlı marağı yoxdur. Onun orada tamamilə özümə aid edirəm və mənim vəkilim olsun deyəcək məsələyə aidiyyatı var. Bu, uzun illər qərb diplomatiyasının istifadə etdiyi metodologiyadır. Bundan bir yerlərdə Azərbaycan da istifadə edir. Hansısa başqa ölkələrdə öz maraqlarını qoruyur da. Yəni, bu tam normaldır. Bu tam normaldır. Məsələn, bir yaxşı bir müsahibə var idi. Yuri Dudə bir beynəlxalq şəhərçi ilə, politoloqla müsahibə idi. Deyir ki, niyə görə Rusiya Şimali Koreya ilə bərabərdir? Şimali Koreya diktaturadır, avtoritar rejimdir, fantastik qırğınlar falan. O politoloq çox qəşəng bir sual verdi. Amerikan yanında kimdir? Səudi Ərəbistan. Bir-birindən fərqi nədir ki? Bəli. Bəs Kambocanın ən böyük, orada onun sözünə deyirəm. Kambocanı mən oxumuşam o tarixdə. Kambocanın ən böyük qatili Pol Pot. Hansı ki, çox böyük qırğınlar törədib, öz xalqına qarşı genosid eləyib. Yeri gəlmişkən, beynəlxalq cinayətkar hesab edilir. Pol Pot'un silahını kim verirdi? Amerika. Məndə belə bir kitab var. Kitabın adı Sovet dövründə çap olunub. Armiya Noçi. Qaranlıq ordusu. CERN-un, Xarici Kəşfiyyat İdarəsinin başqa ölkələrdə keçirdiyi əməliyyatlar haqqındadır. Bu da hansı ölkələrdir? Mərkəz Amerika, Guatemala, Honduras, Panamada. Orada müxalifət qüvvələrinin silahlandırılması və onu hakimiyyəti dəyişmək cəhdləri və orada Sovet İttifaqının özünün agenturasının rolu. Maduro, Boliviyanın prezidenti, onun rəqibini kim maliyyələşdirirdi? Boliviya niyə çəkdirirdi? Boliviya çünki deyirdi ki, mən neftə vermək istəmirəm. Və bu arada Boliviya dünyanın ən böyük litsi mənbəsinə malikdir. Litsi nəyim şeydir, bütün bu telefonlar, cihazların, bateriyanın əsas hissələrini bildir. Kobalt Kongodadır. Litsi ən böyük mənbələrindən biri Boliviyadadır və Boliviyadakı tenderi kim udub? Roskosmos. Rusiya şirkəti. Niyə udub? Çünki Maduro'nun yanındaydılar. Və sona qədər Maduro'nun hakimiyyətə qalması üçün Rusiya əlindən gələn hər bir şeyi etdi. Maduro qaldı. Heç kim deyə bilməz ki, şeydə, Boliviyada qeyri-demokratik seçkilər, zomod görüb səs verib. Bu, bununla bağlı danışmışdıq. Ona görə tərəfizi seçəndə, yəni o şey məsələsində nəyi var? Bir də yəni bu hüquqi terminlər, gözəl danışıq və s. hər şeyi bir qırağa qoyaq. O gözəl danışıq məsələsi ilə Hitler milyonları özünə belə robot kimi eləmişdi. Biz Afrika əsirləri köl eləmişik. Yəni, gözəl danışıq hər bir forma da bir yerə gətirər. Amma bir də bunun arxasında elmi məsələ var. Bir çox səhifədə ya mənim zarafatlarım paylaşılıb, ya da sənin mamut və s. məsələlər. Bununla bağlı, ya da beyin işləyişi ilə bağlı, bununla bağlı, nə bilim, yüzlərlə paper, elmi məqalə göstərə bilərəm. Təsdiqini tapmış. Bunun çox keçən dəfə bir elmi məqalə oxuyuram. Deyir ki, niyə görə uşaqlar heyvanlara qarşı rəhim duyğusuz olurlar. Yəni, kənddə, orada, burada, Bakıda da quş gördü, şeylə vurur, pişik daşlayır, it təpikləyir. Niyə? Çünki biz anadan gəlmə, bizim kimi olmayan bir şeyi vurub öldürüb qurdalama instikli doğulmuşuq. Bəli. Sonra cəmiyyət haqlı olaraq bizi tərbiyələndirir, öz düzəltdiyi vicdanı atır içəri və sən vurmursan. Bu yaxşı bir şeydir. Avropalı uşaqlar evləndi, tip şey görürlər deyə 2 yaşında o vicdanı yüklənir, biz də indi sonradan görürük deyə 10 yaşında yüklənir.
nə oldu? Yəni onda bütün beyinlərimizə inidi də. Bu paperla şey bu elmi şeylərlə Sigmund Freud da yazıb, nə bilim mala Jung da yazıb, sonra Lancet jurnalına açırsan orada da yazıb. İndi lap belə şeyə getmək istəyirsiniz. Netflix-də Neandertal şeyi var, dokumentarisi var. Ona baxırsınız. Lap şey edirsiniz. Şimpanzelərlə bağlı deməli dokumentariyə baxırsınız. Və orada özümüzü görəcəyik. Şimpanzə serialına baxanda üzü görsün. Biz 90% şimpanzəyik. 99.7. Yəni orada 3 dənə sadəcə düşdüyümüz iqlimdən və yəmkəndən asılı olaraq genimiz dəyişib min illər boyunca və salam. Yeri gələndə buna reptil beyin deyirdi də Sigmund Freud. Biz reptil beynin əsiri 10 min illərlə formalaşmış bir beyni yeni dayanmış neokorteks ki onun adı ona görə yeni neokorteks də yeni deməkdir. Çox zaman öhdəsindən gəlmir. Ona görə yekunda stikdən istifadə edin, tərvizdən iyi gəlməsin, çox əsəbi danışırsınız bəzən, tər qoxusu basmasın, amma əylənin, valla əylənəndə bəzi şeylərə hətta əyləncə qatanda, bəli, bəzi şeyləri belə altdan alanda həyat çox rahat olur, niyə deyirəm, inanmıram, əgər inandırırsınızsa hansısa bir faktla mənə inandırın ki, Fransanın Marsel şəhərində yaşayan Julien üçün Sabirabadlı Bikə xala çox maraqlıdır ki, Bikə xalanın hüquqlarını müdafiə eləsin. Bu arada Fransayı ilə belə çəkmədim. Ailə daxili şiddət dünyada ən birinci yerdə, daha doğrusu Avropada birinci yerdə Fransadır. Əşi, yeni Kalidoniyaya azadlıq. Görüşərik. Qismət olsa.